Bəli, bugün bizim şəhid ailərimizin böyük əksəriyyəti burada iştirak edir. Şəhla xanım Muradova, Lumuni anamız, Müşfiq Abbasovun anası, Bahadur Quliyevin bacısı Arifə xanım, Şamil Kərimovun həyat yoldaşı, Əkbər Mirzəyevin bacısı Nəsibə xanım, Zakir Əliyevin həyat yoldaşı Yüzar Əliyeva. Buyurun, bütün şəhid ailərini burada görmək istəyirik. Bugünkü günü hamımız gözləmişik. Bugünkü bu gözəl günlə çoxlu kədərlə, çoxlu qəmlə gəlib çıxmışıq. Allah bugünkü günü bizdən sonra gələn balalarımıza xoş günləri, gözəl günləri nəsib eləsin, qismət eləsin. Ömrümüz, hamının ömrü uzun olsun. Bu gözəl günlərdə, bu gözəl torpaqlarda ürəyimiz istədiyi kimi yaşayaq. Çəkdiyimiz qəm, kədər bir daha Allah bizə heylə günləri göstərməsin. O günləri yaddan çıxaraq. Allah Teala bugünkü günü yenə deyirəm, həmişə var eləsin bu günləri, bu gözəl məclisi, bu gözəl tədbiri yaradanların Allah canı sağ eləsin, ömürləri uzun olsun, bütün arzularına çatsınlar. Allah şəhidlərimizə də rəhmət eləsin, qazilərimizə kömək olsun. Allah heç vaxt, heç birimizə pis gün göstərməsin də bundan belə. Belə çətin günləri görməyək bir də. Çox sağ olun, Allah sizdən razı olsun. Hamınızı xoş gördük, kəndimizin sakinləri, elimiz, cəmaatımız, obamız. Bugün biz özəl bir gündə görüşürük. Bugün zəfər günüdür. Bu zəfəri bizə yaşadan şəhidlərimiz, qazilərimiz və onların birləşdiyi Ali Baş Komandanımızın rəhbərliyi ilə ordumuzun qəhrəmanlığı sayəsində bu gözəl günə gəlib çatmışıq. Bugünün tarixində bizim ən dəyərli oğullarımızı itirmişik. Onların ruhu şad olsun. Və bugünkü günümüzdə biz şəhid ailələri,